Aklımız onu galiba kazandı. Nasıl çok vacip galibiydi, vacip sal idi. Hani evde oynuyorduk, hani ki bizim ikinci beşlikte gelen rəqiblər arasında belə deyək ki, çempionatda biraz da qırılma nöqtəsi ola bilərdi. Bu günləri qələbə qazandı və növbəti oyuna hazırlaşırıq. Hansı ki, hər bir oyun bir-birindən daha da çətin olacaqdır. İnanmaq istəyirik ki, hansı ki o komandanın o riskli bölgəsində bölmə var ki, aşağıda oradan artıq yavaş-yavaş tərpənib çıxmaq vaxtı gəlib çatıbdır. Bu vacib rəqiblərdən hansı ki qələbə xallarımızı götürə-götürə o aşağıdan istəyirik ki, komandanı riskdən azad edir. Amma bu ətraf belə ki, futbolun daha çox kəpəz, futbol ətrafı çox söhbətlər alınır. Çox söhbətlər gəlir, bəli. Bu mana olur komandaya. Sanki bəzi qüvvələr var ki, maraqlıdır ki, bugün də gördük, komanda qələbə qazanır, səhvəyə səsləyirlər. Bir qrup ümumiyyətcə qələbəyə sevinirlər, stadionu tərk edir. Bunlar mana olmayacaq ki, sizlər komandanı yetər azaqlanırsınız. Yəni, istənilən halda yəni, futbolçu, məşqçi, yəni, Gəncənin özünün bir, özünə məxsus azarkeşləri var. Yəni, komandamızı dəstəkləyən azarkeşlərə, stadiona gələn azarkeşlərin hər birinə təşəkkür edirəm. Eyni zamanda komandadan tez küsən, inciyən azarkeşlərimiz də var. Yəni, tez bir halda əvvəlki kəpəzin nüfuzunu qayıtmasını istəyirlər. Tez bir halda yəni, komandanın yaxşı nəticələr göstərməsini istəyirlər. Yəni, bunlar istənilən halda komandaya hardasa təzyiq yaradır. Yəni, bəzi qüvvələr nəzərdə tutmalı ki, işləri yoxdur. Bəzi qüvvələr deyəndə, yəni biz bəzi qüvvələr deməyək. Yəni, biz də bu günləri komandanın adından söhbət gedir. Yəni, başqa ikinci bir şəxsdən, qüvvələrdən söhbət gedə bilməz. Yəni, əsas komandanın adıdır. Bu günləri komanda Premier Liqada mübarizə aparırsa da, hər bir adam, hər bir kəpəz sevər, azarkeş və klubun əməkdaşları komandanın ətrafında birləşməlidir. Əgər bu birləşmə yoxdursa, özür istəyirəm, bundan çıxış yolu necə ola bilər sizcə? Yəni, nəticədən asılı olmayaraq da, oyunların nəticəsindən, hər kəm ki, oyunlar da təsir eləyir. Birləşmə yoxdursa da, hansı ki, birləşməyə biz dəvət edirik. Yəni, hər kəs də, əgər komandanı həqiqətən ürəkdən sevirsə də, komandanı belə deyək, dəstəkləyirsə də, yəni, hamı birləşmədə ümumi kimi birləşməlidir. Yox, əgər kimsə birləşmək istəmirsə də, o demək artıq komandanın daxilində, ətrafında olmasa daha məsləhətdir. Mən bir sual vermişsəm, son toplantıda məlumatlar yayıldı ki, Xalid Mərdanov Tərlan Əhmədovu qarşı fikirlər səsləndirir və mətbuatda uyku oldu daha düzü. Konfransı erkən tərk edir. Yəni, Xalid Mərdanov əvəzəzi komandan baş məşqçidir, əsas komandə futbolçu yetişdirməyə məsul bir şəxsdir. Tərlan Əhmədovun ətrafında birinci birləşməli şəxsdir. Niyə belə hərəkət edirsən? Yox, birincisi o əsassızlığı. Yəni, ya açıqlama gətirir, yəni məlumatlar sızdır, bilməmək nə başlayır. Mən məlumatı deyim, o iclasda mən, yəni hansı ki, klubun daxilində iclaslar olur, yəni o iclasda yəni, vacib olanda, yəni hansı ki, klubda bəzi, belə deyək də, müzakirə olunması məsələlər olanda o iclaslar təşkil olunur. İstər aşağı yaş qruplarından olsun, istər yəni klubun rəhbər şəxslərindən bir yerdə olsun. Yəni, məqsəd burada nədir? Komandanın nəticələri, komandanın inkişafına xidmətdir. Yəni, burada heç bir şəxsi maraq güdülməsindən söhbət gedə bilməz. Qaldı ki, Xalid müəllim bu iclasda iştirak edibdir. Yəni, orada bəzi məsələlər müzakirə olunubdur. Yəni, Xalid müəllim komandası da bu günləri orada fəaliyyət göstərirsə də, yəni, onun da məqsədi əsas komandaya köməkləməkdir. Yəni, burada, belə deyək də, Xalid müəllim iclası erkən tərk etmək kimi elə bir məsələ olmayıbdır. Həmin iclas müddəti biraz daha uzun çəkdiyinə görə komandanın məşqinə gecikibdir və iclasın sonlarında iclası məşqinə görə biraz belə deyək də, erkən tərk edibdir. Yəni burada heç bir belə deyək də, xüsusi belə qabardılacaq məsələ yoxdur. Aydınçlarınız? Yox, təşəkkür edirəm.